Kanalımıza müraciət edən Salyan rayon Yuxarı Xələç kənd sakini Kifayət Hüseynova deyir ki, onun 28 yaşlı oğlu Aprel Hüseynov ağır xəstəlikdən əziyyət çəkir və hər ay dərmanlarının alınmasına 1000 manat pul gedir. Ana əlavə edir ki, oğlu əməliyyat edilə bilər, lakin onların bunun üçün maddi gücü yoxdur. Qəlbi dağlanan ana son çarə olaraq Azərbaycan xalqından onun oğlunun müalicəsinə köməklik göstərməsini xahiş edir. Daha ətraflı video sujetdə. Sizdən kömək gözləyirəm. Ümidsizə. Balam ağır xəstədir. Körpə balası var, hələ dil açmır. Balamın 28 yaşı var, ağır xəstədir. Ona kömək gözləyirəm. Ey xarici ölkələrdə, imkanı şəxsə. Ananın gözü yaşlı qoymur. Balamın dayağı, kömək edirəm balam. Bağırsaqları hamısı xəstədir. İmkanım yoxdur, körpə balası var. Ey Azərbaycan xalqı, imkanlılar. Uzaq ölkələrdə Azərbaycan xalqı mənə kömək edin. Atası ağır xəstədir. Gücüm çatmır, balasına yazığınız gəlsin. Özünün 28 yaşı var, cavandır. Cavanlığına bağışlayın. Kimin gücü niyə çatır, balama kömək olsun. Balam əməliyyat olsun.